aleyküm hardayam, hökməli qobi olunayam. Müşfiq olunan da yolu var. Hökməli qobi olunan da yolu var. Bir dənə qəşəyə çıxıb, kreditdən, kredit. Və həyət bazası qəşəng, qabaqda panorama balkon da var. Ev özüdür, qoşadaşdır, şəxsi tikili evdir. 25 minik ödənişdən verir, ümumi qiyməti 37 minə, nə verərlər heç nə. Pəncərə hamısı raşotkası var, bura bax, cənnət deyir. Həyət bazası gözəl, baxın, sərinə bax, yayın günü işləyirsən. Həqiqətən həyəti də çox gözəldir, bax, geniş həyəti var, qiymətinə görə valla dəyər. Günkü gündə evlərin qiyməti kreditdən heç kim vermədiyi üçün dəyər. Bir dənə evdən tanış olaq. Solda hamam sanuz elimizdir. Buradan gəldi, bir dənə burada böyük zalımız var, həqiqətən ölçülər çox yaxşıdır, bax, qoş hər yanı qoşadaşdır. Geçin zalı var burada. Balkon göstərəcəm. Balkon nə idi şimdi? Əsas balkondur. Çox, burada bir dənə otağımızdır. Tam təmirdir. Buradan da gəldi. Bir dənə burada böyük otağımızdır. Pəncərlər öz həyətinə baxır. Baxın, ölçülər yaxşıdır. Qazı, suyu, işığı hamısı var. 25 min ödəniş nə verirlər? Xunamız da buradadır. Mətbəx və evin içərisində qalacaq. Baxın, normal ölçüsü. Dəmində əsas məsələ, əsas. Balkona bax. Cənnət deyilir, bax. Qabaq bax, naves, qabaq. Yayda oturursan burada, dincəlirsən özün üçün. Yaşə burada balkon. Oturursan bir dənə gəlin, bir dənə çay. Baxırsan mənzəri, Xırdalanın binaları, nə bilim. Xəzər dənizi. Hamısı burada. Nə axtarsın var burada. Yəni burada konsernə ehtiyac yoxdur, valla. Nə axtarsın burada var. Yəni... Yeri pis deyil, qiyməti gözəldir, həyət evi, bağ evi axtaranlar üçün, şəhərin səs-küyündən uzaq, rahat yerdir də, əlaqə saxlayın yolunda, qiymətinə görə valla deyək, birinci gündə bir dənə kötak qiymətlərdir, nağd alış endirim də var, gəl puldan həll eləyə, sağ olun.